Salam dostlar, xoş gördük. Demək, yenə adəti üzrə problemli ailə, problemli durum, acınacaqlı şərait. Gördüyünüz, bax, bu balaca bir evdir. Mən ad, soyad vermirəm, nəyə görə vermirəm ki, müəyyən etik qaydalar var ona görə. Burada bir ana yaşayır, bizim anamız qeyrətli, namuslu, vicdanlı bir anamız yaşayır. Bax, burada. İndi sual verər, çoxu sual verər ki, necə yaşayır burada? Məndə olan məlumata görə, hətta yağış olmayanda burada bir daldalanıb burada yaşayır. Yəni, mənim xalqım, baxın, görün. Bizim millətimizin, qeyrətimiz olan analarımız, bacılarımız necə yerlərdə yaşayır. Nəzərinizə çatdırım ki, ailə başçısı yoxdur. Yəni, körpə yaşlarından, ananın övladı körpə yaşlarından alınan ailə başçısı, həyat yoldaşı bacımızı tərk eləyib gedib, ana min bir zəhmətlə, əzab əziyyətlə, çiyələk sahəsində, kartof sahəsində əllə, dırnaqla, zəhmət çəkə-çəkə yığdığı, topladığı müəyyən maddiyyatla bax bunu gətirib bu ərsiyə çıxardı. Bir qız övladı var, qız övladı da öz savadı ilə oxuyur. İnşallah gələcəyin tibb işçisi olacaq, belə deyək də, tibb sahəsində medsestra, tibb bacısı belə bir işdə işləyəcək inşallah Allahın köməklə, yəni halal zəhmətlə. Mən buradan üzümü tuturam. Dəyərli insanlarımıza, yəni ən azından vicdanlı insanlarımıza, vicdanı olan insanlarımıza ki, yəni siz görün, bu durumu görün, bura elə də bir böyük maddiyyat lazımdır. Müəyyən, belə deyək, üst bağlama dəmir karkazı var, müəyyən miqdarda kərpici var, bu, qumu da var burada, hətta buna köhnə pəncərə veriblər orada, görürsünüz işlənmiş pəncərədə, onu inşallah mənim dəyərli dostlar, qardaşlar izin verməz, onu bura taxaq. Bura təzə pəncərələr təşkil eləyərik, qapıda təşkil eləyərik, bizim bir dəyərli axsaqqalımız var onun dəstəyi ilə. Bu günləri bura lazımdır, müəyyən taxta üst atma lazımdır, üstün damın örtüyü üçün reyka, şifir lazımdır. Müəyyən şeylər lazımdır. Qazın da bir dəyərli qardaşımızın hesabına bura qaz çəkdirəcəm Allahın köməkliyi ilə. Mən yenə buradan səslənirəm dəyərli insanlarımıza. Dəstək olaq bu anı ilə bağlıya. Yəni, bunların kimi səsi, belə deyək də, yox kimi sayılır. Bunlara dəstək olmaq lazımdır. Allah xatirinə, yenə də deyirəm, ən böyük ziyarətə getmək, elə bu cür anıya, övlada kömək olmaqdır. Mən təşəkkür edirəm dostlar. Əgər kimsə bu ailəyə dəstək olmaq istəyərsə, mənlə əlaqə saxlasın, özünüzü birbaşa gətirin, bax bu ünvana, duruma baxın və köməyimizi eləyək.